Su səni isladım, ona görə şübürsən. İndi sənə baxıram, isti çay verirəm içərsən.
Sonra da gedib həkim çağır, səni yoxlasın. Bir də soyuq deyil, xəbərimiz olmaz iyi. Hə, hə, qulaq, aç qapını aç. Sən də kimi, qardaşını eva çıx. Yavaş, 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 yavaş. Ay, mənim gözəl gələm. Çiçəklərin ərəsi, onların qoxusu, meyvələrin şirəsi. Sağlam olmaq istəsən, ye sarımsaq, ye soğan. Bunu bilir gün batan, bunu bilir gün doğan. Biraz üzəri olsa, biraz da ki dağdağan. Ölünün ədilində, bu lələşin sağsağa. Bu həkimlik sənəti babandan qalacaq. Mənsiz keçinə bilməz nə bir düzən, nə meşə. Mən çox gözəl bilirəm hər bir otun dilini. Ən ağıllı edərəm güc bəsəri dəlini. Çətinə düşən kəsir. Tez çataram dadına. Qoymaram onu geçsin naxoşluğum badına.
çöy, çələm lazımdır. Gedim görüm, hardan tapıram. Səhərdən, siz də açsınlar. Evdə yeməkdə bir şey yoxdur. Valla, başım tək gözə qarışdı. Evə yemək üçün bir şey gətirə bilmədim. Gecənin bu vaxtında mən indi hara gedim? Hardan çöy yığım? Gətirməsəm, balam nədən gedəcək? Gedim görüm, başıma nə işləyir? Yazıq səkköz balam, çox səhsiz. Həkim də deyib ki, çoxlu kök yeməlidir.